Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bugün sizlərə restoran üsulunda hamımızın sevdiyi resept olan göbələkli qaymaqlı ət, yəni beef stroganoff reseptini təqdim edirəm. Bu reseptdə gördüyünüz kimi, baxın, qaymağı da tam məhlul halındadır, yerindədir. Əti də qəşəng qızarıb göbələklərini rəng etməyib. Xüsusən də püre ilə servis eləmişəm. İstəyənlər düyü ilə də servis edə bilər. Bu tür videolarımızın davamı üçün takipdə qalın və videomuzu bəyənməyi unutmayın. Mən sizə ətraflı izah edirəm. Demək dostlar, doğranmış can ətinin üzərinə dəniz duzu xırçıltılı vurulur və qara istiyot da vurulur, kərə yağında sırf qızardılır və yaxud da zeytinin yağında. İkisinin qarışığında da qızartmaq olar. Yüksək temperaturda pişirməyinizdə fayda var, çünki ət yüksək temperaturda pişəndə daha yaxşı olur. Hər üzü belə qəşən qızarandan sonra, yerdə alovda qızardırıq əlbəttə ki, göbələkləri 4 hissəyə bölürük, çarşın çox da nazi-nazi doğramayın ki, içində itməsin, həm də çəngələrdə gəlsin. Göbələklər də əlavə edirik ətin üzərinə. Bu arada ətə istədiyiniz hər hansı bir ədviyyət də əlavə edə bilərsiniz, amma klasikdən çıxmayaq. Tava ilə burada biraz şovu göstərdik. Ondan sonra qaymağı üzərinə əlavə edirəm. Baxın, istəyənlər soğan da əlavə edə bilər qaymaqdan öncə əlbəttə ki. Amma mən soğansız daha çox sevirəm deyə və müştərilər də soğansız sevir deyə bunun sadə üsulunu hazırladım. Və burada bir sirri var, parmezan pendiri vururam, çox yaraşır dostlar, həqiqətən əla olur. Və bunu qarışdırıram belə, gördüyünüz kimi bu məhlulda alab ağzımda su yaxdı bu arada. Əla alınır, baxın qatılığı da yerindədir, ətlər də tam bişib, göbələyin də dadı soğusa çıxıb və püre ilə də servis edirəm. Dediyim kimi, istəsəniz bunu soğan da əlavə edə bilərsiniz və məşhur yayılmış reseplərdən birində turşu xiyar da həmçinin var. Xırda-xırda nazi-nazi doğramış turşu da vurulur. Belə, bu cür reseplərin davamı üçün səhifəmizi izləməyi unutmayın. Mən də bacardığım qədər sizlərə ətraflı izahlı videolar hazırlayacağım. Bizi sevdiyinizi bilirəm. Çox sağ olun. Allah əmanət.